Sabahınız xeyir olsun. Hər kəsə xoş bir sağlam gün arzulayırıq. Ümumiyyətlə sağlam ömrü hər zaman bir-birimizə diləyirik. Amma sağlamlığımızın qayğısına nə dərəcədə qalırıq? Ümumiyyətlə ətraf mühit bizim sağlamlığımıza nə dərəcədə təsir edir? Havanın tez-tez dəyişken olması. Bu barədə danışacaq qonağımız var. Kardiyoloq Samir Əskəri bizlə birlikdə. Sabahınız xeyir olsun. Necəsiniz? Salamlayırıq sizi. Necəsiz? Əhvalınız bu səhər necədir? Necə oyanmısınız? Necə bunu maraqlanaq, sonra keçəyik mövzuya. Hər vaxtınız xeyir olsun biz həkimlərin əhvalı hər zaman mütləq yaxşı olmalıdır çünki biz hər gün kimlərlə qarşılaşıb paçientlərinə ümidsiz insanlarla biz onlar üçün ümid yəriy biz onları mümkün qədər yüksək əhval və ruhiyədə olmalıyıq bizə heç bir ətraf təsir mühit təsir etməməli Səməl həkimsində çox vacib məqama toxundu. Çünki həkimin yanına gedəndə birinci onun dediyi sözlər, hətta baxışları, o ifadələri o qədər önəmlidir ki, insan oradan Allah göstərməsin, ən ağır xəstəliklə belə o qədər ürəklə çıxar, inanar ki, o xəstəliyə qalib gələr, tam əksisi də ola bilər. O vaxt da həkimlərin əhvalı vacib məsələdir. Səbəbi ki, həkimin hər hansı bir problemi yoxdur. Şəxsiyyət ancaq bizim problemlərimizin zəhrində köklənməliydi. Yəni hərdən elə tələblər olur həkimdən. Ümumiyyətlə hava şəraitinin bizim sağlamlığımıza təsiri yazısında da səslədik ki, fikirlərinizə şüdə. Bunun təsiri varmı? Hərdən hərdən yox, tez-tez görürük temperaturda xeyli dəyişiklik olur. Əslində e, burada iki mənalı fikir var insanlar arasında, hal arasında. İndi biz təbii ki, professional tərəfdən danışacağıq, söyləyəcəyik. Çünki e, həm də insanların bu mififi fikirlərinə də təsir etməyə çalışmalıyıq. Yəni insana daha doğru, düzənlə tənzimləsinlər bu halları. Əslində bu Hipokrat vaxtından bəllidir. Hipokrat hətta o zamanla havanın temperaturun ətraf mühitin təsirində insanların xəstələrinin nə qədər dəyişən olduqları diqqət almışdı. Yəni bunları söyləmişdi və əlyazmalarında, bu gün bizə çatan əlyazmalarında var orada bu halda. Yəni son illər xüsusilə də daha çox tədqiqatlar aparılır bu bunlar üzərində. Yəni həm xəstələr üzərində, həm xəstə olmayıb şikayəti olan insanlar üzərində belə bir e, fikirlərin əsaslı-əsasız olması üçün hələ də institutlar tədqiqat aparır hal-hazırdadırlar. Əslində, ə, əziz dostlar, biz az öncə hələ efirə keçməzdən öncə Samir bəy ilə bir söhbət elədik. Xəstə olmuyor olmayan insanlar hansılar ki, özlərini xəstə kimi hiss edirlər və buna inanırlar. Bu insanlarla yəqin ki, həkimə də çətin olur, hə Samir doktor. Mütolağın yəni, yanında danışmaq hə, olmaz. Çünki bu məndə də, də, də var o ağrı. İnsan mən özünü inandırır ki, şey. xəstədir, psixoloq olaraq da məna. bu halda yanaşma necə olur? Bir məna şəklində bəli, bu cür insanlarla işləmək çox çətindir. Burada da sadəcə iki nüans var. Ə, yəni qəfildən özünü pis hiss edib narahat olmağa başlayan insanlar var ki, deyək ki, hava dəyişəndə və ya hər hansı bir bühüt və ya efirdən bir xəbər eşidir ki, meçə həssaslıq var, maqrit var bu bunu səhərci günü və də həmin xəbər eşidəndən 1-2 saat sonra özündə narahatlıq hiss edən insanlar da var. Yəni demək, burada iki hissə bölür bölmək lazımdır bu adamları. Nə, nə mənəndə burada bir məna var ki, yəni əvvəldən xəstəlik olmuyor və narahatlıq hiss etməyə başlayan insanlar. Bu o deməkdir ki, bunda hər hansı bir xroniki bir xəstəlik yaranmağa başlayır ki, bu narahatlıq başı hiss etməyə. Bu zaman hər həmin insana mütəhəkimə getməlidirlər. Bəli. Bir qrup insanlar da var, siz dediniz ki, özünə qapanan insanlardır və ona görə kənardakı diqqəti cəlb eləmək üçün bu nüansları özlərinə qənimət bilirlər və özlərinə xəstəlik mağlata da baş ağrısı, ürəyimə daha çox ürəyim ağrır deyənlər gəlirlər, ikinci yerdə baş ağrıyır deyənlər gəldilər. Sonra sümüyüm oynaq ağrıyır deyib şikayət edənlər var. Ən az qismində var olanı çündə deyir nəfəsim çatmır, boğuluram kimi deyir. Sadəcə səndən söhbət etdiyi zaman və ya də həm həkimləndə yaxın bir adam söhbət edəndə etdiyim zaman görürsünüz heç bir xəstəliyim, bir şikayətlərim yoxdur. Sadəcə psixoloq olar rahatlama verdiyinə görə Artıq bu hallarla keçək çünki bu özünə qapıb bu fikirləri. Ona görə də bəzən profilaktik söhbətlərə belə ehtiyac olur həkimlərlə. Meçəhəssas dediniz siz cümlənizin birində. Meçəhəssas insanlar kimdir? Biz təsirli eşidirik elə. Hər zaman ayınla da bir-birimizə sual veririk ki, sən meçəhəssassan, sən meçəhəssassan. <laughs> Hətta efirdə də bir-birimizdən soruşuruq, mən bilmirəm məsələn. Həlif, mən meçəhəssas amma deyiləm. O, o meçəhəssaslıq üçün, üçün ə, bu, sinonim sözləri var da. Əsasən ən çoxu bunu meçopatiyadır. Bu Yunan dilindən gələn dü fikirdə meçə hava deməkdir. Patyaza sarsıntı deməkdir. Yəni hava şəraitinə olaraq, ətraf mühit şəraitinə olaraq sarsınma, orqanizmin sarsınması deməkdir. E, bunu çatdıraq insanlara ki, başa düşsünlər ki, meçə həssaslıq nə deməkdir? Yəni hər hissəledikləri meçə həssaslıq olmaya biləcək. E, bu cür insanların e, kimləri meçə həssas insanlar deyillər? Hansının ki, xroniki xəstəlikləri var olar hava dəyişildiyi zaman temperatur dəyişir. İstidən soyuğa, soyuqdan istiyə keçən zaman daha çox bunu hiss edirlər. Yəni qəfil temperatur fərqi olan adamlar. Bu burada hansı qrup insanlar bura aid saydılar? Ürəkdəma problemi Yine olan ən insanlar. Ən birinci demək olar ki, sonda yüksək qan təzyiqi olanlar, infarkt keçirilmiş insanlar, ürək ritm aritmiyası olan insanlar, qanında qatlaşma səbəbi trombozu olan insanlar daha çox bunu hiss etməyə başladılar. Hətta insult keçirmiş insanlar, yəni keçmişində beyin qansızması, beyin qonda pozunu olubsa, bunlar daha çox hiss etməyə başladılar. Sonra ağciyər, bronx problemli olan adamlar daha çox hiss etməyə başlayırlar. Sonra oynaq, dayaq sistemi olan insanlar hamıdan qabaq olar hiss etməyə başladılar. Bir gün qabaq Adi, yağış hətta yağış yağanda belə dizlərim ağrıyır, bəli, deyirsiniz, bəli, bəli deyir ki, sabah mağaz. yağış olacaq məsələsini deyən insanlar var. Bunun da səbəbləri özünü qəti şəkildə necə göstərir? Yəni necə hava təsir edir buna? Burada havanın təsir etməsinin səbəbi fikirləyirsiniz ki, hava proqnozu söylənəndən zaman orada e, hava temperaturu, sonra rütubətin faiz dərəcəsi göstərilir. Bir də atmosfer təzyiqinə nəzər alınır. Baxın, bu atmosfer təzyiqi rütubətin miqdarı burada böyük rol oynayır. Atmosfer təzyiqinin aşağı olması və ya atmosfer təzyiqinin yüksək olması bir mənada təsir edir. Yəni rütubətin də həmçinin burda bu hallar necə baş verir? Yəni daha çox oynaq sistemindəkilər bir qısaca deyək. Çünki olar ən risklidir. Ağciyər, bronx məsələsi ən risk risk riski olmayanlar. Niyə? Bunlar insanı öldürməz. Bu narahatlıq da ən qorxulu ürək-damar problemində olanlardır ki, bu la həyatı təhlükəli, həyatı vacibdir. Amma oynaq sistemində necə baş verir? Axı bizim oynaq sistemimizin içində orda sinoviya maye var. Bu maye hava cərəyanın təsirinə, əsl onlara hava soyuduqca nə baş verir? Mayenin özünün qatlaşması baş verir. O da sürtünməni bir qədər də azaldır. Onsuzsa problem olan maye isə azdır, sürtünmə zəif olduğuna görə ağrılar olduğu halda bu qatlaşma baş verdiyinə görə sürtünmə bir qədər də çətinləşir, çətinləşir və ağrını hiss edir. Çünki bizim bütün orqanizmimizdə reseptorlar yerləşir. Birinci bizdə bu dəyişikliyi reseptorlar bunu hiss edirlər bula xəstə reseptorlar deyildi özləri xəstə deyil idi yəni reseptorlar birdən yəni, sərh başa düşürlər reklaməşən yəni xəstələnmiş vəziyyəti aşkar etmək onlar reseptorlar. Olar beyinə informasiya ötürür, beyin də həmin xəstə orqana məlumatı göndərir və başı naracılığı hiss edilməyə Yəni o reseptorla insanlar bilir, sensorlar necə işləyir? Məsələn, işığa reaksiya getdikdə, işıq xoda düşürsə, şə düşürsə, bu həmincə işləyir. Yəni reseptor İnni bu şəkildədirsən, reseptor duyur, beyinə ötürür, beyin də həmin xəstə orqana informasiyanı göndərir. Orqan da sarhsıntısını başlığı göstərməyə. Ağzə bronx problemdə necədir? Yəni obstruktiv bronx problem olanlar və ya hətta bronxial astma problemi olan xəstələrimiz sərza həmin an bronxunda spazm yarandığına, nəfəs vermə başlayıb, deməli, nəfəs vermə boğulmaları başlaya bilər. <coughs> Gənək ki, ürək-damar problemlərində olanlara açılıqlara ki, hansı ki, burada fikir verin, temperatur düşməyə başlayanda, indi bu soyuq aylarda düşməsindən danışaq, atmosfer təzyiqi qalxır, bir qədər rütubət qalxdığına görə nə baş verir? Burada qadınların, kişilərin də burada fərqi bir, bir var, qədər bəli. ola bilər, bəli burda bizim bədəyimizdə dövrədən qan var. Qanın tərkibindəki reologiyası, yəni duruluğu, qatılığı rol oynayır burada. Hava soyuduqca qan qatılaşması daha da çoxalır. Yəni kiminsə tromboflebiti varsa, xəstəliyi varsa, kiminsə aşağı ətraf damarlar, periferik damarlarda spazma gedir, daralmağa gedir. Yəni ateroskleroz xəstəliyi varsa, onunsu burada daralma var. Bir qədər daralma gedir. Deməli, qış ayları daha risklidir. Daha, daha risklidir. Çünki burada axan qanın reologiyasında, duruluğunda fərq olur qatılıq daha da çox artır. Oyunsuz da e, zəyif axan damarlarda sklerozlaşmış damarlarda Bə. qan bir otaqlaşdığına görə daha da azbaşı hərəkət etməyə zəif sürəti azaldır. Yəni burada qrumlaşmanın riski böyüyür. Qabaqlayıcı hansı tədbirlər görə bilər? Yəni nə edə? Az öncə Aynur da ə, səhv eləməyəmsə bununla bağlı fikir səsləndirmişdi ki, Hı. yatmamışdan öncə nələr etməliyik, bilmirəm hə, su ki, üçün ki, infarkt riskini azaltmaq üçün deyirlər ki, yatmazdan öncə su... bütün bu ürək-damar xəstəlikləri ilə bağlı hansı profilaktik tədbirlər görülə bilər? Profilaktik tədbirlər ümumə xəstə insanlar haqqında, yəni təkcə hava temperatur dəyişməsindən görə yox. Yəni hava dəyişməsi fonunda baş verən risklər daha çox olduğuna görə Bu zaman daha diqqətli olmaq vacibdir. Sadəcə burada ə, öz başına xəstə ə, müstəqil olaraq qərar verməməli dərman dozasının dəyişilməsinə və də hər hansı bir dərman çıxartsın reseptindən çox qəbul etmə. Və yox da ki, hansı dərmanı Bəli. əlavə eləsinə. Çox vacib mədam. Çünki biz də çox üzr istəyirəm. Eyniylə kimdən isə eşitdi. Qonşu dedik ki, ürəyim ağrıyırdı, bu dərmanı içdim, elə yaxşı dərman, elə keçən təsir elədi ə avtomatik deyənirik, gedirik apteka qaçıırıq, filan dərmanı verin, mənə də yaxşı təsir eləyəcək, anlayışını. Halbuki bilmirsən axı sənin orqanizmində nə baş verir, qonşunun orqanizmində nə baş verir? Hı -hı, doğrudur. Ona görə burdakı önləyici tədbirlə birbaşa həkiminə məxsətləşməkdir. Məsələn, mən öz təcrübəmdə bütün xəstələrimə söylədiyim bir fikirlər var ki, ə, hansı dövrlərdə mütləq gəlin. Narahatçılığınız olmasa da gəlin. gəlin. Niyə görə söyləyirəm? Bu hava dəyişən dövrləri xüsusilə vurğulayıram yaydan soyuq aylara keçəndə, soyuqdan isti aylara keçən zaman mütəxəssislər insana yoxsa fikir söylədilər ki, yaz-payızda biz mühafizə olunmalıyıq. Bu fikir onlara boşundan gəlməyib. Sadəcə bu o qədər sadələşdirilmiş şəkildə yaranıb ki, fikir sadəcə yaz-payız deyil. Əslində burada temperaturun dəyişdiyinə görə daha çox narahat fikir versəniz görərsiniz ki, yazdan payıza, yəni yaydan payıza və hətta qışdan yaza keçəndə insanda dey qanımız oynayır, qanımız qaynar, Qan döyülən bir vaxtdır. Bəli, ilə, belə deyirlər. Həmin zaman bronx problemləri olan xəstələr başını nəfəsə tutma, allergiyası olanlar daha çox başını göstərməyə, təzyiqlər başdırı oynamağa, qəfil qalxmalar, qəfil düşmələr yarana bilər. Bu səbəbdən ıı, biz həkimlər bunu söyləmək, israrla söyləməliyik ki, vaxt qoymalıdır ki, həmin dövrlər üçün müddət gəlsin, şikayətləri olmasa belə. Çünki şikayət yaranacaq birdə ki yaranmıya da bilər də. Yaranmaz birdən-birə özü. Məsələn, ürək-damar xəstəlikləri də tox. Heç birdən yara na bilər və artıq gec ola bilər. Bax, su verdiyiniz sualın da aktual hissəsindən də bir söz budur. Gecə hansı tədbiri görə? Niyə gecə sözü məsəl insanan beynində qalıb? Çünki baş verən ürək-damar problemlərin əsas gecə yarısın baş verir və də səhərə yaxın səhərə baş verə hallardır. Bəli, bəli. Yəni ona görə gecəni xüsusi nəzarətə tutmalıdır. Həmin dövrdə nə etmək lazımdır? Profilaktik olaraq desək Mütləq yatmamışdansa qobaq, qan təzyiqlərini tənzimləsinlər, kontrol etsinlər. Əgər yüksəklik yüksəlirsə və ya hətta bir qədər yüksəlirsə, cüzi qalxıb ölə müt antihipertensiv dərmanı içib yatsın. Ürək ritminə baxsın. Və ya hətta oynaq narası varsa bir oynağa görə yazılan hansısa rəsmi hansı bir dərmanı qəbul etsin. Bronxuna görə inqaleysa yazıblar, hansısa bir mimetik dərmanlardan yazıblarsa, onlardan istifadə etsinlər ki, gecən rahat keçirsinlər, yəni gecə boğulmaları verməsin. Ümid edirəm ki, Çünki... həyatımızın, ə, sağlamlığımızın dəyərini birə bütün bu profilaktik tədbirləri sənin halda görmək mütləqdir, vacibdir. Sağanlıq hər kəsdən əhəmiyyətlidir. Sizə təşəkkür edirik. Kardioloq Samir Əskərov bizlə birlik. Çox sağ ol Samir bəy. Samir həkim təşəkkürlər sizə. Əslində suallarımız çoxdu. <laughs> Çox məqamlar var ki, aydın yetirmək istəyirik. Bunun çündə sizinlə yəqin ki, yenə də görüşəcəyik. İnşallah. Sizə uğurlar, ən əsası can sağlığı arzulayırıq. Çox sağ olun. Mən də hər kəsə can sağlığı arzulayırəm. Deyirəm ki, təki ürəklər döyünsün. Təki gözəl ardında təki ürəklər döyünsün, tək ürəklər döyünsün və, və ömrümüz ömrümüz gözəl gözəllik. gözəlliklər içində keçsin. Çünki ömür insana, həyat insana bir dəfə verilir. Bunu stresslərə, hansısa mənfi fikirlərə xərcləməyək. Daha gözəl yaşayaq.